Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal günlük xəbərlərimizi görüşçülərini qarşı alırız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunuruz. Qənim sizə qıtanlar ekranımız olsun. Kəlkün apti Xitayğı iğir talapət yetküzdi. Xitayning bir qism ölkələrində davamlaşıyotgan kəlkün apti Xitayni hər qaysı cəhətlərdən iğir talapətkə uçuratmaqda. Xitay təşviqat orqanlarının xəbərində bildirilishçə 2 avqustdan 6 avqustqacha Xitayning Xeylongjiang ölkəsinin Xarbin qatarlıq 4 şəhərindəki 21 nahiya və rayonğa iğir kəlkün kelgan. 90 000 gektardan artıq ziraət apətinin təsirinə uçurğan bolub, bunun içində Wuchang şəhəri və Shangji şəhəri apətinin iğir təsirinə uçurğan. Reuters agentliğinin xəbərinə əsaslanğanda Xitayın şərq-şimal rayonu 6 avqust tayfun borunu səbəblik bir neçə günlük qatlıq yağmurğa düş gələn bulub, apətə aylanğan yağmurda az digəndə 215 Xitay ölgən yoki yoqab getgən. Xitay Su İşleri Ministerliğinin eytişçə 6 avqust ədigən şücay vaxtı saat 10-da İçki Mongoliya, Çilin və Xeylongjiangdaki kəlkünge taqabıl duruş səviyyəsi 3-cü dərəcəgə kötürülgən. 4-cü dərəcəlik ciddi taqabıl duruş sistemisi yolu qoyulğan. Xitay rejiminin bayanatıda yekşembe günü Beijing, Tianjin, Hebei, Heilongjiang ve Jilin qatarlıq kelkün apti yüz bergen rayonlardaki kutquzuş ve toralğını əsliğe keltiriş hizmetine koşumca 350 milyon yuan ajratqanlığı bildirilgen. Chat el taratqolarının xabar qilishça bunundan ilgiriki kutquzuş ve əsliğe keltiriş hareketi üçün 170 milyon dollar ajratılgan. Gerçi apette ölgelerinin sani neç yüz deb elan kılıngan bozumu, ictimai taratqolarda tarqalgan sırlar əkvalının bunu da neçəsi iğirliğini körsətməkdə. Bəzi sırlarda körsətləşcə bir qısım kənit yezilər pütülləy su asıdı qalgan bulub, qutquzuşun tələb qılıbatqan Xitaylarının nali pəriyatları anlanıb durğan. Apet rayonuğa yıqın Xitaylar bixatar rayonlarga yötgülüş üçün Türkümləb yolğa çıqqan bulub, maşınlar tiz sürətlik taş yollarda neçə 10 kilometrğa sozulğan öçürət bulub getgən. Sınğa alğan Xitaylarının eytişçə, muşundaq iğir apet vaxtıdı mı, taş yollardaki haq eliş ponkitleri burunquğu oxşaşlı maşınlardın haq eliş bilen aldıraş bulup ketken. Xitay rejimi aldıngı küllerde bu qetimliq yamğur apetinin 140 yıldın buyanqı ən iğir yamğur işkallikini ilan kılgan idi. Xitay yeniden dini paaliyet sorularını başquruş tədbiri ilan kıldı. Xitay rejimi dini bastırış hareketini texamı küçəytiş üçün yeniden dini paaliyet sorularını başquruş tədbiri elan kılgan bulup, bu yıl 1 sentabrdan başlap resmi yolu koyuldigen. Xitay torunun 4 avqust aşkarlışca Xitay yeni elan kılgan atalmış dini paaliyet sorularını başquruş tədbirleri 10 bab 76 maddeden tərkib tapqan. Gerçi Xitay rejimi məzkur tədbirini yolu koyuş məqsini atalmış dini paaliyet sorularını başquruş sistemisini mükemmelleştiriş, demokratik başquruşunu yolu koyuş, dinni qeyliplaştırıp başquruş üçün dəb dəva qılgan bolsumu, biroq bu qetim yolu koymaqçı bolgan tədbirde dini paaliyet sorularda Xitay komünist rejiminin təşviqatını küçəytiş nuqtalıq təkidlengen. Məlum buluşca Xitay rejimi 2005 yılı dini paaliyet sorularının məmuri tədbirini elan qılgan bolub, Xitay bu qetim elan qılgan dini paaliyet sorularını başquruş tədbiri de atalmış demokratik başquruşunu yolu koyuş digan ibarı arqılıq köz boyaşqı urunğan bolsumu, biroq dini sorularını başquruşunu texamo çıngıtqandan başqa 2018 yıldan 2022 yılgıcı bolgan 5 yıl içide Şərq Türkistanda atalmış İslam dinini Xitaylaştırışının ibarat terror siyasi kanunlaştırılgandan buyan Müslümanlarga qaratılgan besimning neçesi küçəygenligini dinga alaqadar barlıq iş hareketler toluq çekilinip xalqdan İslamdan bütünlay vaz keçişke mecburlanganligini bu qetim atalmış dini paaliyet sorularını başquruş tədbirleri arqalıq dini sorularını Xitay komünist rejiminin təşviqat orullarga özgertişini yeni bir qetim ilgirləb kanunlaştırganligini bildirişmekte. Uyghur şairinin əslimisi Şərq Türkistandaki irqi qırğınçılıqını paş qıldı. Uyghur şair Tahir Hamud İzgil'nin öz əslimeleri asasıda yizip çıkan, Xitayning Şərq Türkistandaki irqi qırğınçılıq cinayetini özgücü uslubda yoritib bergen, kecide tutqun qılınışını kütüş namlıq kitabı köpligen tillarda nəşir qılınışqa başladı. Abdur kitabıda əslimelerini bayan qılış arqalıq Xitayning Şərq Türkistanda icra qılıbatqan irqi qırğınçılıq cinayetini yoritib bergen bolup, kitabqa yana Abdurning bir qısım şiirleri kirgizilgen. Abdur kitabıda Şərq Türkistan xalqının yuqur texnikilik üskünlər bilen qatlıq nazaratke elinip, irqi qırğınçılıqqa uçuravatqanlıqıdın ibarat reallıqını çüşünüşlük yoritib bergen. New York vaxtı gezdi qatarlıq bir qısım nüpuzluq axbarat orqalları bu kitab haqqıda obzor elan qılgan.
Amerika Qalamkeşlər Cəmiyyəti və məzkur kitabının ingilizcə nüsxəsini nəşr qılğan Pengevin nəşriyyatı aldınqı həftə Washingtonda Uyğur şair Tahir Hamid İzgilnin bu kitabını tunuşturuş fəaliyyəti ötküzgən. Tunulğan şair rejissor Tahir Hamid İzgil 1969-cı ilə Qashqarda doğulğan bolub, atalmış mədəniyyət zor inqilabını başdan keçirgən. O 1992-ci ilə Beijing Millətlər Universitetində Uyğur dil ədəbiyyat kəsbini bitirgən. 1996 yılı Türkiye'ye berip devamlı okuşku tayarlık kılıp atkan bir payette Xitay tarafından atılmış mehbi materiallarını kanunsuz devlet sırtığı çıkarmak için deb ayıplanıp 3 yıl cezalanğan. O 2017 yılı Xitay'nın Şarkı Türkistan terör siyasi katlık küçü işe başlayan bir vaxta ailesindikler bilen Şarkı Türkistan'dan Amerika'ya kaçıp çıkıp panahlıq teligen. Bildirilişçe Tahir Hamid İzgil'nin mezkur kitabı Uyghur tilde yazılgan bolup, Joshua Freeman tarafından İngilizce'ye tercüme kılınğan. Uyghur tiligi pişik bolgan Joshua Freeman Xitay ve Orta Asya tarihi tetkikatçısı bolup, Şarkı Türkistan'da uzun yıl turgan ve münasibetlik tetkikatlar bilen şugullanğan. Xitay Avrupa İttifakı bilen öz ara diyalogunu küçeytişini talep kıldı. Xitay Avrupa İttifakını öz ara münasibetki yeni hareketlendirgüç küç kuş üçün diyalogunu küçeytişke çakırdı. Xitay Teşviqat Organı Xinhua Xabar Agentliğinin bu vaqtki xabarida bildirilishi, Xitay Tashqi ishlar ministri Wang Yi Yevropa İttifaqi Tashqi munosabatlar va bexatarlik siyosati oliy vakili Josep Borrell bilan telefonda ko'rishgan. Wang Yi telefon suhbatida Xitay bilan Yevropaning universal strategik sheriklik munosabatini taraqqiy qildirishga yangi harakatlantirgich kuch qo'shish uchun dialoglarni kuchaytirishga chaqirgan. Yevropa İttifaqı Taşkı Münasifatlar ve Bihaterlik Siyasi Ali Vekili Josep Borrell, Xitay bilen bulan yakşı münasifatını tereqi kıldırış ve saklap kılışını xalaydı qalıqlarını bildirip, Yevropa İttifaqının yarışarı dervası strategisi bilen Xitay'nın bir belvaq bir yol planının rakip emestikini, ama birbirini tuluqlap yarışarı tereqiyatını ilgiri sürüşünü məqsəd qılıdı qalıqını təkidligen. O yana özünün iki qetim keçiktirilgen Xitay ziyaretini əmelge aşırışını ümit qıldı qalıqını, bu yıl ötküzüldüğün Xitay Avrupa rehberleri başlıklar yığınığı tayarlı kılış üçün tərəflər ara strategilik diyalogunu baldırraq başlaşını xalaydı qalıqını tilgalıqan. Josep Borrell bu yıl April ayıda plan kılıngan Xitay ziyaretini Xitay virusu bilen yuqumlunu səbəbidin keçiktirgen idi. İyulun 5-də planlanğan ziyarəti bolsa Xitay tərəfindən əməldən qaldırılğan idi. Bu ziyarətin əməldən qaldırılışına sabiq Taşqı İşlər Ministri Çinganın vəzifəsindən qaldırılışının səbəb bolğanlığı mölçərlənməkdə. Ukrayna bu yıl 28 milyard dollar iqtisadi yardımğa erişkən. Ukrayna Başministeri Denis Shmigal Ukrayna'nın bu yıl içində şiriklərinin 28 milyard dollar iqtisadi yardımğa erişkənliyini bildirdi. Türkiye Avaz Radyosu'nun haberde kayıt kılınışça, Ukrayna Başministeri Shmigal, hükümet yığınıdaki sözü de şeriklerinin Ukrayna'ya kılgan iqtisadi yardımları doğrusu toxtulup, biz bu yılın 5'den hazırga kadar şeriklerimizden 28 milyard dolar iqtisadi yardımına erişip olduk. Bunların içi de Avrupa İttifakı'nın 11 milyard dolardan artıq, Amerika'nın 8 milyard dolardan artıq iqtisadi yardımı bari digərlərini bildirgen. O, Ukrayna'nın barlıq içki baylıqlarının allı burun uruşqı sərib qılını bolğalıqıqı işaret qılıp, karxallar bilen puxralar tapşırgan barlıq bajlarının bexatarlik ve müdafiye kısımlarının ihtiyacını qandırış üçün işiltilgenlikini etkan. Shmigal mezkur ihtiyaçlar üçün növbette təxminən 48 milyard 500 milyon dollar ajratqanlığını, bunun texi axırqı somu bolmaslığı mümkinlikini təkidligen. Pakistan'ın sabıq baş ministri İmran Khan qolğa elindi. Pakistan saxçıları Pakistan'ın sabıq baş ministri İmran Khan'ı Lahur şəhridiki üyidi qolğa aldı. Pakistan taratqulları İmran Khan'ın başminister bolğan mezgilde alğan soğukatlarının təfsilatlarını aşkarlımağallıqı üçün tırğızılğan diloda günahkar dəb qarılıp qolğa ilinğallıqını xəbər qılğan. Xəbərlərdi körüstülüşçe İslamabad Sot Məhkəməsi tutuş buyruğu çıxırılğan İmran Khan'ı 3 yıllık qamaq cezasığı hüküm qılğan. Pakistan Ədliyyə və Qanun İşleri Ministeri Azam Nazir Tarar ilgiri bayanat berib, İmran Khan'ın 5 yıl siyaset bilen şüğullanıştın çekilengenlikini uxturgan idi. Pakistan kanunuğa asasen başministerler, ministerler, bürokratlar ve hükümetinin yuqur derecelik əmeldarları çet el devlet erbablarının tapşırılan soğukatlarını məxsus bölümge dokulat kılışı şart bulup, Pakistan Adalet Hareketi Partisi hükümeti mezgilide İmran Khan'ı soğuk kılınan soğukatlarının dokulat kılınmağallıqı ilgiri sürülmekte. Hürmetli körmelerimiz, şuna kalıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertik programımızı görüşürüz. Aman boğayızlar. Esselamu aleyküm ve rahmetullah.